Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Polşa Respublikasının paytaxtı Varşava şəhərində keçirilən Avropa İqtisadi Sammitində iştirak etmək üçün aprelin 27-sində bu ölkəyə səfərə gəldi. Varşavanın Okidiye hərbi havalimanında Azərbaycan Prezidentini böyük hörmətlə qarşıladılar. Avropa İqtisadi Sammitində iştirak etmək üçün Polşa paytaxtında səfərdə olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Varşavada iki tərəfli görüşləri də nəzərdə tutulub. Prezident İlham Əliyevin Varşavada ilk yüksək səviyyəli görüşü Polşa Respublikasının Prezidenti Aleksandr Kvasnevski ilə oldu. Polşa prezidenti Azərbaycan rəhbərini yüksək hörmətlə qarşıladı və prezident İlham Əliyevi Varşavada görməyindən məmnun olduğunu söylədi. Prezident Aleksandr Kvasnevski Polşa ilə Azərbaycan arasında əməkdaşlığın davamlı inkişafını razılıqla qeyd etdi. O, Prezident İlham Əliyevin sammitdə iştirakını əhəmiyyətli hadisə kimi qiymətləndirdi. Azərbaycan Prezidenti İlham Əliyev yüksək qonaqpərvərliyə görə təşəkkürünü bildirdi. Azərbaycan-Polşa əlaqələrinin ardıcıl inkişafı üçün əlindən gələni əsirgəməyəcəyini söylədi.